Ramiz Mehdiyevin keçmiş köməkçisi Eldar Əmirovun ifadə verməsi ehtimalı siyasi kuluarlarda ciddi dalğalanma yaradıb. İddialara görə onun əlində mühüm sənədlər və gizli məlumatlar var. Bildirilir ki, əgər Mehdiyevlə Əmirov arasında üzləşmə baş verərsə, proses təkcə şəxsi münasibətlərin deyil, illərlə toxunulmaz sayılan əlaqələrin də ifşasına yol aça bilər. Ekspertlər hesab edirlər ki, bu qarşıdurma hakim elitalar içində yeni parçalanmaların başlanğıcı ola bilər. Kimlər ifşa edilə bilər? Mehdiyevlə Əmirov üzləşəcəkmi? Qlobal İnfoza danışan sabiq deputat Etibar Əliyev deyib ki, Eldar Əmirov uzun illər Ramiz Mehdiyevin ən yaxın kadrlarından biri hesab olunub və əsasən maliyyə məsələlərinə baxıb. Stat: Şübhəsiz ki, Əmirovla əlbir olan şəxslər var. Hətta Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətinin üzvlərinin əksəriyyəti onun dediyi ilə hərəkət ediblər. Akademiyada böyük bir çətə formalaşdırılıb, ştat vahidləri süni şəkildə artırılıb, işə gəlməyən şəxslərin əmək haqqı kartları mənimsənilib, nəticədə dövlətə ciddi ziyan vurulub. Sabiq deputat bildirib ki, Eldar Əmirov müəyyən məsələləri etiraf edəcək. Ramiz Mehdiyevin AMEA-ya rəhbərlik etdiyi dövr akademiyanın tarixində qara ləkə kimi qalacaq. O, prezident administrasiyasındakı sərt idarəçilik və korrupsiya ənənələrini burada gətirdi. Nazirləri və komitə sədrlərini qəbul edərək təsir imkanlarını nümayiş etdirməyə çalışdı. Mehdiyev onlara göstərmək istəyirdi ki, prezident administrasiyasından getsə də hələ də müəyyən hakimiyyətə malikdir. Bu baxımdan istintaqın nəticələrini və Eldar Əmirovun ifadəsini gözləməliyik. Etibar Əliyev qeyd edib ki, 2021-ci il Ramiz Mehdiyevin istefasını tələb etdiyi üçün təhdidlərə məruz qalıb. Həmin zaman hiss etdim ki, onun akademiklər və deputatlar arasında çoxlu tərəfdarı var. Ramiz Mehdiyev saxta xarizması və mistik təsiri ilə bir çox vəzifəli şəxsləri öz tərəfinə çəkmişdi. Bu proseslərin ifşası zəruridir. Zəfər qazanmış xalq belə çirkin işlərlə barışmamalıdır. Statın sonu. Vəkil Mehman Muradlının sözlərinə görə istintaq prosesi çərçivəsində müvafiq tədbirlər həyata keçiriləcək. Stat: Eldar Əmirovun adını verdiyi şəxslər ya şahid qismində, ya da başqa formada istintaqa cəlb edilə bilərlər. Artıq bundan sonraki mərhələ istintaqın nəticəsindən asılı olacaq. Bunun əsasında həmin şəxslərin cinayət məsuliyyətinə cəlb olunması mümkündür. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən məlumat əldə etmək üçün kanalımıza abunə ola bilərsiniz.